Sizin Cenab-ı Hakk'ın sahab-ı kiralara verdiği 15 bin makullardan deməli 4 dəfə biz oradan pul götürmüşük Cenab-ı Hakk'ın sahab-ı kiralara. Hər götürəndə bir az var rayon zamin mühendis müdürü Emin Əliyev. Hər götürəndə bizdən yuxarıdan adı ilə 1500-2000 makul pul alıb. Buna mənim sübutum da var, faktım da var. Biləsivar rayon sakini Əziz Mahmudlu rayondakı Zamin Bankın müdiri Emin Əliyevdən şikayətçidir. Əziz Mahmudlu iddia edir ki, dövlət tərəfindən sahibkarların inkişafı üçün ayrılmış kredit vəsaitini verən bank müdiri hər dəfəsində bunun üçün 1500 manat rüşvət alıb. Qeyd edək ki, Kanal 13 olaraq adı çəkilən qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıb. Mənim burada müraciətim Cənab Prezident. Cənab Prezidentimizə deyirəm, yenə Azərbaycan Partiyasının üzvüyəm. Cənab Prezidentin yürütdüyü siyasətlər rüşvətsiz təminatsız xidmət edən Azərbaycan vətəndaşına. Cənab Prezident, mənim müraciətim Biləsivar rayon Zamin Bankın müdiri Emin Əliyevin öz başçılığına bağlıdır. Mənim mərhum atam sizin Cənab Prezidentin sahibkarlara verdiyi 15 min makullardan deməli 4 dəfə biz oradan pul götürmüşük Cənab Prezident. Hər götürəndə Biləsivar rayon Zamin Bankın müdiri Emin Əliyev hər götürəndə bizdən yuxarının adı ilə 1500-2000 manat pul alıb. Buna mənim sübutum da var, faktım da var. Mənim biləsi var, Rayon Zamin Bankın müdiri Emin Əliyev, telefon danışıqlarım var. Sübut kimi mənim telefonumda da var, diska da vermişəm. Bunlar hamısı məndə maddi sübut var. Şahidlər də var bununla bağlı, tək mən yox. Neçə nəfər oradan ölkə prezidentinin sahibkarlara verdiyi pulu, 15 min manat pulu, tək təsərrüfatına verdiyi pulu, bunlar yani götürülən adamlar var ki, məsələn, onlardan da pul alıb. Hətta heç vətəndaşın belə xəbəri olmadan Emin Əliyev, Biləsivar rayon zamin bankın müdiri, vətəndaşın xəbəri olmadı, onun adına 15 min makullar götürür. Bu da sübut kimi var. Çünki bu, sırf bu öz başınalıq, vəzifə səlahiyyətindən su istifadə edib, dövlətin ona etibar elədi, pulu mənimsəməsi deməkdir bunlar. Bununla bağlı da ki, mənim sübutlarım var. Bir dəqiqə üzr istəyirəm. Siz 4 dəfə götürüb və ailəni bununla dolandırıbsınız, yararlanıbsınız. Bəli, və o sizdən rüşvət alıb. Bəs sizin əsas məqsədiniz nədir burada? Niyə indi iddia qaldırırsınız? Bizim əsas məqsədimiz odur ki, deməli, biz oradan 2013-cü ildən bu günə kimi 2015-ci ilə pul götürmüşük oradan. 2015-ci ildə 30 dekabrda təkrar sahibkarlığa verilən puldan götürmüşük, ödənmişük, faiz dərəcəsi ödəyirdik. Mənim atam 2018-ci ilin fevral ayının 9-unda qəfildən dünyasını dəyişdi. Biz bu hüzur mərasimi yola verəndən sonra mən müraciət elədim, bilə sonra rayon zamanı müdürünə, Emin Əliyevdə. Emin Əliyev mənim yəni sığorta ilə bağlı, təbii ki, yəni obrusu götürülən pulun sığortası var məndə, sübut kimi evdə var. Təbii ki, 15 min pul götürürəm sonra, məlum bu sığorta olunmalı da, bu aydın məsələdir. Dövlətin puludur. Aydın məsələdir. Emin Əliyev mənə müxtəlif bəhanələrlə, sən prezidentə müraciət elə, Mehriban xanıma müraciət elə, mən də müraciətlərimi eləmişəm bundan. Demək istəyirəm ki, məlum bu bizim sığorta pulunu, bu bizdən ayrılan əlavə 700 manat sığorta pulu ki tutulmayıb orada, mənim sübutum da var da bundan bağlı. Bu adam mənim sığortamın pulumu götürüb vəzifə salatdan su istifadə edib yediyinə görə, bu müxtəlif bəhanələrlə yol axtarırmış ki, mənə köməkliyi eləsin ki, gör ki, cənab prezidentimiz biz orada köməkliyi eləsin, bu ölüm var da burada. Ondan sonra bu iş aşkarlarından sonra mən Biləsivar rayon prokurorluğuna müraciət eləmişəm ki, bunun qanunsuz hərəkətlərinə bağlı bütün sübutlarımla çox təəssüflər olsun ki, Biləsivar rayon prokurorluğunda mənim hüquqlarım pozuldu, mənim müdafiə eləmədilər, haqlı müdafiə eləmədilər məni. Çünki Emin Əliyev, bu qanun pozuntusu görmür ki, Cənab Prezidentə mən müraciət eləyirəm elə burdan ki, sizin sahibkarlara verdiyiniz pulu Emin Əliyev müxtəlif qohumların adına, hətta həyat yoldaşının belə adına qanunsuz pul götürüb orada. 15 min manat pulları, sahibkarlara verilən pulları bu adam özü götürüb də oradan. Yəni, heç bir ev girovu olmadan, falan olmadan məndə sübutlar var. Yəni, bunlar mənim də buradan Cənab Prezidentə müraciətim. Kamran müəllimədir mənim müraciətim. Xahiş edirəm ki, mənim müraciətimə əsaslı baxılsın, haqlı baxılsın. Emin Əliyev məni məhkəməyə də verdi, 200 manat cərimə elətdir, güya mən onu təhqir eləmişəm. Mən də onu verdim apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsi mənim haqlı qərar çıxartdı mənim xeyrimə. Onunla mənim 200 manat cərimə elədildi də ləğv olundu. Mən buradan ölkə prezidentinə onu dəstəkləyən bir vətəndaş kimi müraciət edirəm. Xahiş edirəm ki, məni lazım yerlərə tapşırsın, məni qəbul eləsin, bu işi araşdırırsın. Bu öz başına alaşar gedir Zaminbankda. Zaminbank loqosunun altında qeyri-qanuni bir dəqiqə sələm verirlər. 4 nəfər qeyri-qanuni işçi işlədir orada, heç bir müqaviləsi olmadan. Xahiş edirəm ki, cənab prezidentdən lazım yerlərə tapşırıq versin, məni qəbul eləsinlər, məni dinləsinlər.
Korrupsiya faktor deyirlərsə, beləsi var, zamin bankda korrupsiyaya baş alıb gelir. Ölkə prezidenti sahibkarları verdiyi pulları Emin Əliyev qohumlarının adına mənimsəyib. Çox